Salam kanalıma hoş gelmişsiniz. Bugün sizlerle tez ve asan hazırlanan çok lezzetli şam ağacı gozası formasında peçenya resepti paylaşacağım. Xəmirini hazırlamaq için yoğurma qabına otaq temperaturunda yumuşalmış 100 gram yağın üzerine 100 gram şeker pudrası ve çay kaşığının ucunda duz əlavə edib karıştırıram. Şeker pudrasının əvəzinə şeker tozundan da istifadə edə bilərsiniz. Şeker pudrası ilə yağ tam bir kütlə halını alanda üzərinə 4 yemək qaşığı duru yağ, 1 yumurta və 2 dolu yemək qaşığı kakao əlavə edirəm. Ərzaqları yaxşı qarışdırıram. Kütlənin üzərinə unu yavaş-yavaş əlavə edəcəm. Əvvəlcə 1 stəkan un və yarım çay qaşığı qabartma tozu əlavə etdim. Qabartma tozunu un ilə əvvəl qarışdırıb, daha sonra spatula ilə tam kütlə halına alana qədər qarışdırdım. Üzərinə daha 1 stəkan ələnmiş un əlavə edib, əlimlə xəmir yoğururam. İstifadə etdiyiniz unun forma və markasına görə miqdarı çox az arta və ya azala bilər. Kısa bir zamanda xəmir topalanacaq. Yumuşaq, ələ yapışmayan xəmir əldə olunmalıdır. Videodan da göründüyü kimi çox yumuşaq və gözəl xəmir əldə olundu. Hazırladığım xəmiri pingvin torbasına yerləşdirib soyuducuda yarım saata qədər dinləndirdim. Yarım saat keçəndən sonra xəmir bir qədər bərkiyəcək. Uzunsov formaya getirip 16 hissəyə bölürəm. İstərsəniz əlinizlə qopardaraq da kündə halında 16 hissəyə bölə bilərsiniz. Ölçüsü və formasının eyni olması üçün xəmiri də eyni ağırlıqda kəstim. Bir şam qozasının ağırlığı 30 qramdır. Peçenyələri forma vermək üçün əvvəlcə əlimlə yumru edib, daha sonra uzunsov formaya getirərək şam qozası şəklinə saldım. Bıçaqla bir-birinə kəsişən formada olan mayılı xətlər qoydum. Təkrar formasını düzəldib soba listinə yerləşdirirəm. Bu xəmir çox gözəl və formasını itirməyəndir. İstənilən formada qurabiyələri bu xəmirlə hazırlaya bilərsiniz. Hazırladığım qurabiyələri listə yığıb, əvvəlcədən qızdırdığım 180 dərəcəli sobada alt üst rejimdə 12-15 dəqiqə ərzində bişirirəm. Bişmə vaxtı sobanızın markasına görə dəyişə bilər, nəzarətdə saxlamağınız mütləqdir. Bu qədər peçenyələrim artıq hazırdır. Servis etməmişdən əvvəl üzərinə şəkər pudrası səpirəm. İstərsəniz, iki peçenyənin arasına qatı cem və ya qaynadılmış, qatılaşdırılmış süt də çəkə bilərsiniz. Çox dadlı alınır, az ərzaqla tez və asan başa gəlir. Xüsusilə uşaqlar bu resepti çox sevdi. İnşallah ki, siz də hazırlayarsınız. Nəticəni mənimlə rəylər bölməsində paylaşarsınız. Bu qədər. Videonu bəyənməyi, paylaşmağı, kanala abunə olmağı unutmayın. Fikirləriniz, suallarınız varsa rəylər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələcək videolarımda görüşmək diləyilə sağ olun. Allaha əmanət olun.